Arxivlər, dosyelər və fotolarda əks olunan qüdrətli Azərbaycan tarixi. Məqsəd buradan Azəri türklərinin izini silmək və Pyotrdan üzüb bəri qarşıya qoyulmuş ermənilərin bax bu ərazilərdə yerləşdirilməsi siyasəti idi. O, həqiqəti tarixin ən qaranlıq qatlarında tapdı. Bugün bu saat qələbə o qədər böyükdür ki, bu reallığa çox az xələl gətirir. Buydu Şamiyanın sevinci. Məşhur rejissor Mehriban Ələkbərzadənin sənədli filmləri Real TV-də tezliklə.